Sizə bir dənə tapşırığım var. 10 manata gedib yaşıl rəngində abur-cubur alırsınız. Wow, yaşıl rəngdə. Şirniyyat olsun yoxsa Əsasən çay içməyə nəsə. çay içməyə 10 manata yaşıl Bir rəngdə. aylıq. Yox, nə bir aylıq. Yox, bir illik. 10 manata 1 saat güclə dolanmaq olur. Allah, qiymətlər qalxıb dostum mənim, xəbərin yoxdur sənin. Hazırsan dostum Hazırım, mənim? hazırım. Çoxdandır video çəkmirik. Aha ya. Ay, Aha ya. Rəna əməliyyatda idi ona görə. Aha ya. ay. Bilməyənlər də bilsin, Rəna. Hə. Burnu boğazı əməliyyat olmuşdu. Ona görə Rəna özünə Xəbəriniz gəlmiş. bəzilərinin xəbəri vardı, tez-tez xəstələnirdim. Hı. Sonra bitdi. Olan xəbərlər yox. Hə, tamam. Sən. Getdik. Vəsə. Kameranı ver. Tamam. Vəsə, biz getdik. Tamam. Bay bay. Getdik Rəna. Davay, davay, davay. Dostlar, bayıra çıxdıq. Telefon qaldı evdə. Neyniyə, qayıdaq? Hə, gəl. Telefon salınmır da indiki dövrdə bizdə. Müasir dövrdə. Telefonsuz elə bildi həyat yoxdur. Hə Rəna? Hə, hə. Özü kim deyir? Hə. Hə dostlar, telefonu götürdük. Vəsə. Oldu. Gedirik. Gedirik. Bravoya. Getdik, getdik, getdik. Hoppa. Deməli Rəna dedi avtobusuna gedək. Gedirik avtobusuna. Avtobusla getməyi çox sevirəm. Hə. Mən də sevirəm. Mən də sevirəm. Gəl bura. Çatdıq. Vay, bağlıdır ki bura. Aray böyük, bağlıdır axı. Bu Bravo-nu da bilinmir nə edirlər. Bu Əhmədlər ki Bravo-da. Hazırsan Renka? Hazırım ayaqda. Mikrofonda deyir ya. Nə sözün olsa orada danışma, yaxınlaş danış, yaxşı? Okey. Vəsə, davay. Davay, indi başlanaq. Başlayırıq. Deməli dostlar, başlayırıq yaşıl rəngdə şirniyyat axtarmağa. Mən zit tapdım. Tapdın? Hə, gəl. Rəna nəsə tapdı. Aha. Amma baha olmasın ha. Hoppa, nədir bu? Popkek? 1 manat özdə. Ha? 1 manat özdə. 1 manat. Ayla, yaşıl rəngdədir. Vəsə. Aldıq. Ay, al sənə. Al oldu sənə. Yes, yes. Deməli, ikinci bir şey. Axtar, axtar. Sən də sən. Ha? Tapdın? Mən də axtararam da. Nə? Nədir o? Saqqız, baxın. Hoppa! Yaşıl rəngdə saqqız. Halal sərana. Neçə manatdır o? Baxın, Mentos 90 qəpik. Oo, heç pulumuz getmədi. Əla, əla. Sadəcə 1 manatımız getdi. Qaldı 9 manat. Yo. 1 manat popkek, bu da 90 qəpik də 2 manat hesablayadı. Ha. Ya. 8 manatımız. Ha ha ha, yes, yes. Davay. Yaşıl rəngdə axtar. Sən də axtar. Mən də axtarıram da. Aa, təzəsi çıxıb. Nə? Çelikli çıxıb. O. Kolalı çıxıb. Almalı çıxıb. Köpəçüp salaq bundan. Hadi elə. Həqiq? Bu nədir vəbşi belə? Mən onları bunlar səncə merak etdim. İndi yoxdur, boğazın tam keçsin. Məncə bu mama xoşuna gəlməyəcək. Hə, bu nəsə odur. Gəl bunu qoyaq, dostum mənim. Aysa. Başqa bir şey. Nə? Seveyim. Şokolad Ziyafətdə şöyle bunlar. 2.59. Aa. Gəl bəlkə 1 manatlıq nəsə tapa bilərik. Hə. Lap baha olmasın da. Hə. Bildin? Əgər biz bunu alsaq, qalacaq 6 manatımız. Hə də hə. İndi heç nə tapmasaq hə. Hə. Yaxşı? Yəni mən bunu aparım da, tu apararlar. Axtarsan? Mən də yanından deyirəm axtaram, axtaram, heç nə axtarmıram. Rənanı ancaq çəkirəm. Nədir bu qızım? Karuzo. Caruso neçə manatdır? 2 manat. Yəni 1.99. Yox, sadəcə bu baxdım. Nə? Sadəcə Baxdın. Baxdım almıram. Ha. Bax bu nədir belə? Bura gəl. Kurasan çeşidləri. Neçə manatdır? Bu 1 manat yazılıb qızım. Bu. Yaşıldır da. Hə? Hə, razısan məndən? Razıyam. Vəsə, alırıq bunu. Al. Əla. Dostlar, baxın. 3 dənə yaşıl. Manatımız getdi. 1 manat, 1 manat 90 qəpik də 1 manat, 3 manat. 7 manat qaldı. Evet. Davay, davay. Hə. Hə. Davay dostum mənim. Amma nəzərə al ki, mamanın xoşuna gəlsin ha. Bax, bayaq aldıqlarımız hamısı xoşuna gəlir. Saqqızdır, sonra popkekdir, kurasandır. Mama bunlardan sevir. Onlardan sevir o. Prosta 3 manat 50 qəpikdir o. Ne bu? Onları bəlkə yox, bəlkə bəyənməz. Adi piçenya. İndi bilmirəm, yalan deyərəm. Məncə də. Birdən Bəyənməz. sevməz. Sevməz, hə. Çox. Deməli dostlar, necə nə var nə yox, salamatçılıqdır. Deməli biz axtarırıq yaşıl bir şey. Ucuz olsun, ucuz, ucuz. Hə? Bilirlər. Biz danışdırıram da, çoxdan da bizə baxmırlar da Rəna da. Bunlar hamısı sənin Baxırlar. dostlarındır, hə? Baxırlar, amma biz video çəkmirik. Hədə biz video çəkmiriksə nəyə baxsınlar? Deməli, hə, çoxdan da video çəkmirik. Nə? Burada heç nə yoxdur, bir dənə var da bundan sevir. Nədir bu? Xoş beş. Xoş beş. İndi bilmirəm mamanın xoşuna gələcək ya yox. Sevmir. Hə. Okey. Çünki mən də çox sevmirəm. Sevmirsən, hə? Mama da mənə kimi xasiyyətdədir əlbəttə. Vəsə, xoş beşi almırıq. Başqa bir şey alırıq. Nə var nə yox dostlar. Vəsə, keçdi Rənaya. İndi mənə deyəcəklər bəsdir də. Keçəl kişi. Niyə? Saçlarım yoxdur da Rəna. Da o qədər kişi var ki, olan saçları yoxdur. Olsun da, hə? Hə də olsun. Hə də kişidir də. Ha, kişi saçı da olar, saçı da olmaz. Düzdür? Hə də nə fərqi var? Vay sağ. Deməli, buradan kimin keçəl atası var, o bütün keçəl ataları buradan dəstəkləyirəm, salam deyirəm. Hə, Rəna? Hə. De, bir dənə. Nədir o? 1 manat 89. Ay Rəna, bax bu nədir? Bu sifət Rəna, nədir? Leyla'ya oxşur özü. Bu nədir? Mama bunu yeyən deyir axı. Leyla'ya belə. Leyla'ya ber. Yox, o lap da belə xeyirli bir şey deyir axı. İndi əlbəttə ki, aldığı... Mən istəyirəm deyə Hə. ağlama onu. Yo, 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 başqa bir şey. Nə oldu? Eyni yerə qayıtdıq biz. Başqa yer var. Başqa yer var da. Ba, yox, orada yox. Ba, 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 ba. Bura gəl, bura gəl, bura gəl. Gəlmişik burada. Olmuşa burada. Nəsə, nəsə, hə, olmuşum. Burada başqa şirniyyat yeri var. Dayan, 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 gəl bura, gəl bura, gəl bura. Burada olmuşuq, popkek almışıq. Bu nədir belə? Bu, yox, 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 yox. Məncə yox. Burada nədir belə bizdə? Halvalar yox. Aa, ba, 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 nə, nə? Bax, ilişdi ya o şey. Dostlar, ilişdi. Hə, Məncə halıq şirniyyat. hə. Nəsə gedib sok da var da. Sok. Mənim ağlıma bir sənə gəldi Rəna. Sok yox. Bəlkə alma zad da alaq, meyvə. Meyvə. Hə? Olar. Olar? Olar. Hə. Vəsə. Mama meyvə sevir. Əlbəttə ki, meyvədir də. Tamam gəl. Davay. Bax neçə manatlıq aldıq biz deyən? 3 manatlıq. Hə, hə, 3 manatlıq. Vəsə. Edə indi meyvə. Avrot yavaş yavaş avariz dad eləmə ha. Ora polislər gəlib aparar bizi. Avarotniki yandır. Çık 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 çık. Ay. Yavaş oldum bəyəfəndi. Ay. De bu da yaşıldı. Bundan alaq. Oradan. Aa, bir dəqiqə, bir dəqiqə. Gəl bura. Mən bayaqdan danışıram, gedək meyvə zad alaq. Mama bizə demədi axı meyvə. Mama dedi şirniyyat. Olsun. Alma şirniyyatdır. Yox, nə fərqi var? Fərqi odur ki, çayı içəndə alman içəcək. Deyəm, Hə, deyəm. hara getdi? Gəl. Hə, hə, nə sağlığına gəldi, deyəm. Hə, dondurma. Dondurma. Yaşlı rəngdə var. O bahalı olar, ha, Rənişka. Onun yerinə elə gəlib yaxşı şirniyyatlar da var da. Oh, dondurma istəyirəm. Ya bax, Dondurma istəyirsən? Neynir bu qız? Neynədir? Güzel vurdum. Artıq topu oynayırsan. Bəsdir, bəsdir. Çox bağla, bağla. Marazinikları belə saxlamaq olmaz qızım. Hər kəsə deyə, hə. Bu sarılı magnum yiyeceğim. Yaxşı, yeyərsən. Özü ən bahalısını seçir. No, ən bahalı yox, bahalılardan birini. Magnum. Yana, marojna orada vəsə alınmır. Niye ama? Şirniyyat deyil baxı. Bu şirniyyat değil bu. Yox, bu südlü bir şeydir, amma çayla olmur axı. Bu tərəfdə konfetlər var. Aha. Konfetlər, hə? Hərəsindən 2 2 3 3. Hə, hə. Getdi, davay, sür. Bisküvi. Davay, davay, davay. Haradaydı onlar? Düz. Davay. Deməli, deməli, deməli. Rəna, yaşıl rəng. Baxın, mama bunu sevməyəcək, Rənişka. Okey. Yəni mən onu, yəni əminliklə sənə deyə bilərəm. Bu nədir? Bu çıxıb şokoladlısı. Hə, maraqlıdır. Prosta, Alarım ha. amma prosta yaşıl deyil, heyf. Gəl, Hey. Sən deyən burada. hə, Sən özün üçün axtar. yaxşı. Sən də Mən də axtarım. Vəsə, danışdıq. Vəsə, Rəna getdi dostlar. Deməli mən özüm axtarıram. Tapdın? Hanı? Bunlardan. Baxın. Mama sevir. Wow, əla. Görmüşəm. Hə, hə, hə. Gəl ondan sən 3 dənə alaq. Alaq. Hə, birini də götür. Paketin içinə qoy. Okey? Nə var? Deməli, bu nədir belə? Yaşıl rəngdədir. Jele. Yox, bizlikdir. Amma onu sevməz. Rənişka, paket, hə, paket. Bir tutun. Ay, düşdü yerə. Yox, qaldırdım. Əla, davay, Bir davay. saata cürdüm. Heç nə olmaz. Vəsə. Ha, bu cırıqlı. Hə, olsun da fərqi nədir? Vəsə. Allah. İndi başqa bir şey axtaraq. Bax, bax, bax. Aa, nə edirsən? Sən səbətimiz oradadır. Səbət orada. Tapdım da. Nədir o? Şipuçka. Ha. Bunlar mənim ən sevdiyim konfet deyil. Ha. Hə. Hərdən yeyirəm bunları. Vəsə, 3-4 dənə sən götür ondan paketin içinə at. Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Baba, baba, baba. Bax, bunları mən sevirəm. Step. Mən də çox Yaşıldır. Ən azından mama üçün düşünüb alırıq ha, özümüzə də bir şey alaq, ha? Qalırsa məndən? Hə. Abi səsini çıxart da. Hə, hə. Davay. 1, 2, 3, 4. Sən istəmirsən, hə? Mən olar yox. Hə, olmaz. Nuha bax indi boğazın keçəndən sonra olacaq. Əslində bəzi 4 ədəd. Vəsə, konfetlər olar, amma mən yemirəm. vəsə. Bunu aldıq, apar qoy. Bax, bax, bax. Bax, bunlar sadə konfetli, konfetli amma yaşıldır da. Hə. İndi ortasını hesablamayaq. Bax, yaşıl rəngində bax. Sözlər və bu. Bu limonlu konfetlərdir. Qiymətə bax. 100 qramı 77 qəpik. Oy, al, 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 doldur. Dolduraq davay. Dolduraq, yəni 100 qram olsun da, hə. Belə. Sən elə. O çoxdur. Çoxdur qızım, çoxdur. Hə. Sö, sö, sö 100 qram yəqin, yəqin deyəm, baxım. Deyən, deyən. 2 dənəsini də at. Sö. Baxım. Əla. Oldu. Sö. Отлично. Nə deyən baxaq, общий planda nə aldıq biz? Ha, bunları indi qiymətləndirmək lazımdır. Hə. Davay. Gəl indi bir dənə hesablayaq dostum mənim. Bax, bunları qoyaq bir qırağa. Bu 3 manat eləyir. Deməli, 3 manat. Bu elədi bizdə 68 qəpik. Okey. 1.05. İndi bunu hesablayaq 1 manat kimi. 4 manat 1.05 step əla. 5 manat. 23 qəpik. Hə. 6 manat, 50 qəpik o. Hə, bunu da hesab et. 6 manat. 6 manat xərclədik, bizdə qaldı 4 manat. 4 manat. 4 manata nə almaq olar? Yenə burada nəsə ala bilərik ya da Burada Hə. yox. Başqa yerdən tapdım. Nə? Nədir o? Qızım, bu şirniyyat deyil axı. Sonra Bu tik-tak həm də bahadı axı 4 manatdır bu. Gördüm mən aldım. Allah Allah. Bildim, o şirniyyat deyil axı. Bilirəm. Hə, şirniyyat. Allah. Yaşıl olsaydı alardım. Yaşıl olsa pulumuz çatmaz idi, Rəna. Onlar hamısı bahalıdır. Ha, yəni bizdə 10 manatdır. Bu yadına 8 çıxar. manatdır. Öz, özü 8.80. Hə. 8.80. İndi Şu. gəl başqa yer. Qızım, özünə gəl. Burada pulumuz düz gəlmir də, başa düşürsən? Hə? İlişmisən sən bura ilə. Sür. Gəl. Ha, bu bizim deyil ki. Bağışlayın, bağışlayın. Ay, bayaqdan səninlə danışırıq. Yazıq xala arxamızda susub. Gözləyirdi biz nə vaxt gedəcəyik. Hə, xeyr. Avtoşluq eləyirsən, hə? Avtoşluq eləyirsən? Hə, avtoş sözüm bilmirsən, hə? Avtoşlar əvvəllər mənim vaxtımda da mən cavan olanda o vaxtı deyirdilər ki, o bərk sürənlər var, belə maşınlar. Avtoş onlara deyirdilər. Ona görə hərdən bir ya bunu, bu arabada axı, ya maşını sürəndə deyirlər avtoşdansan. Tak. Bizim deyən, hə, sür, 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 sür. Avtoş getdi. Dön. Sağa dön. Düz, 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 düz. Sola dön. Ay, bilirəm gəlmişik. Gəl burada tamamlayaq da. Bir dənə deyən. Sıxıldım ya buradan. Sıxılma dostum mənim. Bu nədir belə? 1 manat 15 qəpiyə. Bu yaşıl sayılır yoxsa mavidir bu? Yaşılla mavini qarışdırıblar. Əslində yaşıl bax budur. Bravo. Neyyə bunu alaq? Çox gözəl olur. Onda belə eləyək də. Dostlar, bunu qəbul eləyək ki, bu güya yaşıldır, okey? Heç kim yazmasın ha orada, yox bu yaşıl deyil. Vso. Bu elədi 1.6 idi, oldu 7 manat. 7 manat, o da neçə idi? 2.50. 1 manatımız qaldı yoxsa? Yox, tamamlandı. Hə, şöyle. 10 manat tamamlandı. Dayan, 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 dayan. 10 manat. 10 manata. Əslində neyini qiymətlər qalxır da qızım, mən neynim? Mən tarif şurasında işləmirəm axı. Həll eləyim bu söhbəti. Ana, Minecraft. Nə? Minecraft deyirəm. Nədir o? Bu içindəki inasa eyni şeydir, yəni Bilirəm, hə, sadəcə sadəcə üstünə Minecraft qoyublar ki, amma taxta. Uşaqlar olsun. Ay, uşaqlar alasın. Getdik kassaya, hə? Hə, getdik. Şöyle dostlar, alışveriş elədik. Hə, geri kassaya. Pardon, kamera ayrı tutmuşdum. Vso, getdik bizim, davay. Getdik. Deməli dostlar, aldıq məhsulları geri indi evə. Gedək mamıya göstərək görək. Nə deyəcək? Hə. Sev Məncə sevər. Görək də. Getdik. Nə oldu aldınız? Rəhmə yorulub. Aldıq mama. Bax. Deməli, yəni birinci çeki göstərim. 9 manat 29 qəpik. Hətta 70 qəpik qabağa düşmüş. İndi mən Hə, tamam. ən birinci çiyələkli kruasan. Amma yaşlı rəngində. Belə bir şokolad, Nə yaxşı tapıblar. piçeni, Yaşlı rəngdə. Yaşıl da az bu. Yaşlı oxşayır da. Hüt yaşıldır da. Mən orada danışdım, mənə dedilər yaşıl. Hə, yaxşı, yaşıl. Olsun yaşıl. Əslində heç aidiyyəti yoxdur amma eybi yox. Biz Okey. yaşıl görək. Ha, bu ən sevdiyimdir. Hə. Bax, bu ay ikisini çox sevirəm. Bax, Mentos. saqqız. Hmm. Görürsən, hə? Saqqızım qurtarmış dostum. Bir dənə də Yaşıl. belə bir yaşıl. Çayın içində. Özü də 3 dənə. Adı ekonomiya da. Bax, bu fındıqlı da xoşuma gələcək. Buna bax. 30 manat verirsən, gedib heç nə eləyib gəlirlər 10 manata gör nə qədər şey alıblar. Mənə bir dənə belə. Mənə bir Bu dənə belə. şıpıçka. Hə, bilirəm bu. Mən onu çox sevirəm. Mən də. Mən də. Bu da limonludur, sənin xoşuna Ən gəlmir. sevdiyim. Ay, Bir dənə çox bitdi. 10 manata məncə əladır, hə? Çox, yəni çox yaxşı. Vəsə, mama hər tərəfli bəyənir. Gördüm, deyirdim ki, mama istəyir. Deyirəm də 20-30 manat verirəm, gəlib heç nə eləyirsiniz pulu. Buna bax. Deməli nə imiş? Sizə bundan sonra az məbləğ vermək lazımdır. İndi orada rəylərdə yazacaqlar axı 50 manat, 70 manat, 100 manat. Onda nətər eləyək? İndi o nəzərə alar o da görək 50 manata nə istəyirlər almaq. Amma bir şey də var ha, pul nə qədər çox olur ha. O qədər maraqlı olur. Çox xərclənir. Bəli. Öz sayında. Çox. Deməli, Demək ki, vacibdir. Sonra çox. Pulu qazanmaq qalmayacaq. Hə də, onu deyirəm. də, Pul qazanmaq çətindir, xərcləmək asandır. Deməli dostlar, heç bir şey. Sö, mənim xoşuma gəldi. Mama bəyəndi əsas. Sö. Deməli, Rəna, indi gəl belə eləyək. Bax, bu sənin, sən sevirsən kruasan. Vay. Sən Allah, mən olar. Sən Allah, sənə olar. Çox sağ ol. Sonra bu Leylanın olsun. Sən sevirsən. Yumşaqdır olsun da. Yaxşı. Mən kruasan da sevirəm elə baxanda. Bu mənim. Hə. Bu mənim. Sonra Step Papa sevir papanın. Yes, qazandım. Bu yaşıl olub amma yaşıl olmayan papanın. Leyla. Bu da ki aparıb evdə ümumi qəndana qoyaq. Siminlə baba da yesin. Bu da bölüşdürərik. Vəsə. Çox sağ ol. Sö, like qoymağı unutmayın, takip Kanalıma atın. da abunə olun. Hə, eyni şeydir. Qarışıq knopkalara basın orada. Bir. Bir bu baxın, çəkil, çəkil. Hı. Hə. Bir burada, bir dənə də Yadına sal deyək ki, YouTube-un görünüşü. bir dənə də səhifəmə çıxın, səhifəmə girin, kanalıma abunə olun. Sö. Vəsə. Rəna dediklərini də eləyin, ona da xoş olsun. Vəsə. Çox, Bye dostlar. bye.